Suraxanı rayon polis idarəsinin dövlət yol polisi şöbəsinin əməkdaşlarının həyata keçirdikləri tədbir zamanı narkotik vasitələrin təsiri altında taksi fəaliyyəti ilə məşğul olan sürücü müəyyən edilib. Yeni Günəşli qəsəbəsində Qadir Dadaşov idarə etdiyi Kia markalı avtomobilin sükan arxasında olan zaman nəzarət yoxlama qaydasında saxlanılıb. İlkin sorğu zamanı sürücü avtomobili narkotik vasitə olan heroin qəbul edərək idarə etdiyini etiraf edib. Bu gün səhər taksi kimi fəaliyyət göstərdiyim zaman yol hərəkəti qaydalarını pozdum. Suraxanı dövlət yol polisi saxladı və narkoloji dispanserə dəvət etdi. Narkoloji dispanserdə narkotik vasitələri kokos istifadə elədiyim aşkar olundu. Təyin olan ekspertizanın nəticəsində Qadir Dadaşovun sükan arxasında narkotik vasitənin təsiri altında olduğu sübuta yetirilib. Sürücü barəsində protokol tərtib olunub, Qadir Dadaşovun törətdiyi qanun pozuntusuna hüquqi qiymət verilməsi üçün toplanmış material məhkəməyə göndərilib.